falan çıxın çətin, vəziyyətim ağırdır, 200 manat pensiya, bilməm, işıq pulu verim, qaz pulu verim, su pulu verim, kalanzasiya pulu verim. O işləmir, obrusu işləmir, oğlanlar işləmir, bir dənə gəlin işləyir, gəlinin də pulunu çatdıramıyorum mən. Səkkiz yerdə işləyib, belə qan kağızım var, qanımı satırdım, bunları saxlayırdım, körpə idi. Ataları rəhmətə gedib, mən saxlamışam, 4 uşaq, 2 qız, 2 oğlan. 200 manatla mən necə dolanım? Allah and olsun, sər-sər saat 4-də durub gedirəm, çörək yığıram, gətirirəm, onu yumuşaqdan yığıram. Gücüm çatmır. Bacarmıram mən. Yəni dövlət heç bir yardım etməz. Yox, yox, heç kəs mənə kömək eləməyib, yox. Yəni biz nə edə bilərik? Biz sadəcə sizin məsələni ictimailəşdirə bilərik, bir. Yəni onu mütləq edəcək. Baba, uşaq öskürür, pis öskürür, 70 köpüklü dərman sabahında. Başa düşürəm, baba, mən vəziyyətinizi başa düşürəm. Hüquqi nöqtəyi nəzərdən də yardım edərik, bir yol göstərərik sözsüz. Və təbii ki, yəni nə vaxtsa parlamentdə olsam, sizin kimi insanların məsələsini orada qaldıracaq. Allah kömək edir. Yəni belə, çünki Allah bu, sizə dəyəb olsun. Bu sistem tamamilə elə dəyişməlidir ki, yəni dövlət sizin yanınızda olsun. Mən bu məsələni ictimailəşdirəcəm. 100%. Bunu ictimailəşdirəcək ki, dövlət bunu görsün. Dövlət yəni insanları görsün nəhayət. Və sizin yanınızda olsun. Bu bir. Bu olmasa, bu olmasa indi bizim də dostlarımız falan var. Yaxud dost da olmasa bu videoları, bunların hamısını görən insanlar tapılacaq, iş adamları tapılacaq ki, hansılar yardım etmək istəsinlər. Yəni biz bunu deyəcək, dövlət sizin yanınızda olmasa, sizin yanınızda insanlar olacaq. Çünki Azərbaycanda sizin kimi insanlara kömək edən insanlar tapılacaq. Mən buna əminəm 100%.